Bismillahirrahmanirrahim. Elhamdülillah. Vahdu ve salatu ve selamu ala mella nebiye ba'da emme ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Biz demeli Şeyh bin Baz rahimahullah'ın balaca bir risalesi var. Durusul muhimme li ammetili umme. O risaleni okuyuruz. Ve geçen derste Şeyh rahimahullah tövsiyə elədi ki, Fatiha və Baracı surələri əzbərləmək. Lakin bir dən əzbərləmək yox. Əzbərləmək, mənasını bilmək, düzgün oxumaq və tətbiq eləmək. Yəni, Quran-ı kərim bilmək lazımdır ki, bir dən oxumaq üçün gəlməyib. Quran gəlib ki, biz onu oxuyaq, düzgün başa düşək və ona uyğun əməl edək. Və keçən dəfə Fatiha surəsindən danışdıq. Deməli, Fatiha surəsi Quranın birinci surəsidir və biraz oxunuşuna toxunduq. Necə düzgün tələffüz etmək lazımdır ayələri, kəlmələri o surədə olan. Və Fatiha surəsi özü birisi ki, əzəmətli surədir. Və Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, Fatihəsiz namaz namaz deyil. Və alimlər qeyd edirlər ki, bütün Quranın mənası Fatiha surəsində cəm olunub. Və Fatiha surəsinin bütün mənası İyyəkə nə'budu və İyyəkə nəstəində cəm olub. Və surə əzəmətli surədir. Əgər düzgün bunu başa düşsəydik, nə bölünmə olardı, nə şirk olardı, nə də hizbiçilik və s. Çünki Quran-ı kərim, xüsusən bu surədə tohidin bütün qismləri qeyd olunur və əsas ibadətin kim olmağı qeyd olunur və sonra Allah subhanət hələ bu ayədə qəza qədər məsələsinə toxunur. Çünki fikir versiz ayədə deyirik ki, ihdinəs, ihdinə, bizi düz yola yönəld. Deməli, Allahdır yönəldən. Sən ondan istəyirsən. Demirsən, ya Rabbi, mən özüm yönələcəm. Yox. Allah istəyi olmalıdır mütləq. Ona görə sən istəyirsən Allahdan, deyirsən, ihdinə. Ləxşi, nəyə? Sırat-ül müstəqim. Sırat-ül müstəqim düz yolda gedmək mühümliyi hər bir müsəlman üçün düz yolda olmağına dəqiqləşdirmək, baxmaq, oyaq olmaq ki, azmasın mühümdir. Çünki bax, Fatiha surəsində başqa işdən, düz yoldan danışır. Sırat-ül müstəqim, sonra deyir sırat-ül müstəqim hansıdır? Sırat-ül-ləzinə ənəamtə aleyhim. Düz yoldan hələn davam edir. Başqa ayədə buyurur ki, ənəamtə aleyhim, kimlərə ki, o neyməti vermişdün, neymətləndirmişdün, onlar peyğəmbərdir, sıddiqlərdir, sadiqlərdir, şəhidlərdir. Və sonra, təbii ki, insan düz yolda gedəndə həmçinin ayədə göstərir ki, qayr-ül məqdub əleyhəmələ dalin. Yəni, zəlalətə düşmüş, azmışların yolunu yox. Yəni, zəlalətə düşmüşləri öyrənməlisən kimdir? Azmışları öyrənməlisən kimdir? Nə üçün hətta düşməyəsən? Necə sahabələrdən biri deyir. Hamısı xeyri soruşurdu, mən şəri soruşurdum. Hətta düşməyəm ona. Ona görə fikir versəz Quran-ı kərimə, qayr-ül məqdubi, hətta Peyğəmbər sallallahu aleyhi ve sellem buyurdu ki, qayr-ül məqdubi, yəni Allahın qəzəbinə gələnlər, dedi, yahudilərdir. Vələd-dallin, dedi, nəsranilər. Səbəb də nədir? Onlar haqqı bildilər, qəbul eləmədilər. Amma ikincilər isə elmi inkar elədilər, elmsiz Allaha ibadət elədilər. Ona görə kim haqqı bilib tabi olmasa, onların birincilərin misalındadır. Kim elmsiz Allaha ibadət eləsə, ikincilərin misalındadır. Fikir versən. Yəni, hətta mənhəc məsələlər bu surədə var. Ona görə bu surəni düzgün başa düşmək mühümdür. Başa düşsən, o birisi ümumən dini rahat başa düşəcəksən inşallah.
esas meseleleri. Hepsinin Fatih'de tabii ki çoktu meseleler. Lakin orada hepsinin demeli gayril mağdub aleyhim dallin. Bu dallin kelimesi ki var. Onu necə oxumalıyıq? Onu düzgün başa düşmək üçün, düzgün oxumaq üçün gəlib baxasan hansı zılardandır. Ərəb dilində 4 tane zı var. Za, zəl, va, bir də vad. 4 tane zıdır. Yaxşı, Fatihədə hansı zıdır? Vad. Vad kimi oxunan. O d hərfi deyil. O z hərfidir. Lakin qalın zıdır. Dad hərfi ilə qarışıq. Valin. Görürsən, d deyil. Z-dır. Lakin qarışıb. Valin. Bəziləri valin oxuyur. Valin. Belə oxuyur. Amma səhi budur ki, gəlir oxuyasan valin. Zalin yox. Zalin yox. İkisinə valin. Hətta ne üçün? Çünki tələffüzü bu cürdür. Bu hərfin. Ona göre İmam Nevevi rahimehullah buyurur ki kim gayril mağdub aleyhim ve dallin oxumasa, zalin oxusa namazı batildir. Hatta o derecede de. Lakin sahih budur ki tabii ki batil değil. İnşallah batil değil. Batil değil. Necə İbn Kəsir rahimehullah buyurur ki bad hərfi ilə va hərfi məxrəcələr yaxın olduğuna göre çətin de onu tələffüz eləmək. Ola bilər kimsə səhvən birdən tələffüz eləyə bilmir deyə valin eyb etmən. Namazı səhiyyidir inşallah. Namazı pozmur. Səhiy budur. Allah bilir. Lakin xülasə müəllif Şeyx bin Baz rahimehullah ikinci dərsində buyurur ki yəni bu surələr qurtardıq qısa sonra Şeyx buyurur ki Ərkanul İslam İslamın rükunlarını toxunur. Kitab çox rahat kitabıdır. Və bu kitab bu kitabça ümumi cəmaatadır. Ümumi cəmaata. Yəni sıravı cəmaata, elimsiz cəmaata. Ona görə Şeyx Rahimullah şəhərcə o rahat üslubda, Hasan üslubda bizə bildirir, bəyan edir. İslamın rükunları. Rükun yəni dirəkdir. Evin rükunu, evin əsası. Yəni rükun dirək olmasa ev dağılar. İslamın da rükunları var. Və buyurur ki Şeyx Rahimullah Erkanul İslam Şehadatu en la ilahe illallah ve enne Muhammeden Resulullah bi şerhi ma'aniha ma'a bayani şurut. Şeyx Rahimullah buyurur ki Erkanul İslam ve İslam'ın rükunlarından birine toxunur. O da Eşhedü en la ilahe illallah Eşhedü enne Muhammeden Resulullah'dır. Lakin Şeyx buyurur ki bi şerhi ma'aniha yani o şerhin düzgün başa düşməklə öyrənmək lazımdır, bilmək. Fikir verirsən, bir dənə tələffüz yox. Bir dənə tələffüz yox. Hansı ki, çoxsu müsəlmanların elə bilirlər ki, bir dənə bu iki kəlməni, böyük əzəmətli kəlməni tələffüz eləsələr kifayətdir müsəlman olmaqlarına. Elə deyil, onda diyanmaq olmaz. Əgər sən deyirsən ki, şəhadət, əşhədu əllə iləh illəllah, şahadet getirsen ki Allah'tan başka ibadete hak layım məbud yoxdur. Və anna Muhammedən abduhu və rasuluhu və ya Muhammed Resulullah. Və şahadet getirsen ki Muhammed Allah'ın sallallahu aleyhi ve sellem Allah'ın tərəfindən göndərilmiş hak rasuldur. Rasuldur. Bunu deyirsənsə gəli namaz qılasan, Allah'ın əmrlərini tabulasan, qadağanlarından çəkinəsən. Və la ilahe illallah mənası budur. La ilahe illallah mənası bir dənə deməklə kifayətləmək səhvdir. Və Şeyx da rahimehullah fikir versəz, burada buyurur ki, bir şərhi məaniyhə bu kəlməni deyib, düzgün başa düşmək. Mənasını düzgün başa düşmək. Mənası nədir bu kəlmənin, bu kəlmələrin? Şeyx özü burada şərh edir. Və həmçinin məa bəyani şurud. Və həmçinin la ilahe illallah nəinki mənasını bilməklə, həmçinin şərtlərin bilməklə. Deməli, bu kəlmə elə belə deyil. Bu kəlməni deyən, cəmaat bilməlidir ki, bu kəlməni deyən mənasını düzgün başa düşməlidir. Bu kəlməni deyən şərtləri var. Elə belə deyil. Elə belə kəlmə deyil. Adi kəlmə kimi. Və burada Şeyx buyurur ki, rahimehullah, La ilahe illallah və mənəhə la ilaha. Nafiyən cəmi'i mə yu'bəd min dunillah illallah. Mutbitən
Yani ibadetu lillahi vahdehu la şerike lah. Şeyh Rahimullah burada la ilahe illallah manasını şerh edir ve deyir ki manası odur ki la ilahe birinci inkar edirsen bütün Allah'tan gayrisine ibadet olunan bütün her bir şeyi. Her bir ibadet olunan Allah'tan gayrisine hamısını inkar edirsen. La ilahe yoktur ilah. İlla yalnız Allah. La ilahe yoktur ilah. Bu birinci hissedir. İkinci ise illa Allah, Allah'tan başka. İlah Allah'tan başka yoktur. Yani Allah'tan başka ibadete layık mabud, hak mabud Allah'tan başka yoktur. La ilahe illallah mənası budur. Yani la ilahe illallah diyen Allah'tan gerisini ibadet eləməməlidir. Pirə getməməlidir, baxcaya getməməlidir, ulduz falına inanmamalıdır. Allah'tan qeyrisinə heç kəsə baş əyməməlidir. Allah'tan qeyrisinə dua eləməməlidir. Allah'tan qeyrisinə səcdə eləməməlidir. Allah'tan qeyrisinə qurban kəsməməlidir. La ilahe illallah mənası budur, qardaşlar. Və cəmi mə yübəd min dunillah. İllallah müthbətən lil-ibadəti lillahi vahdahu la şərikələ. Və yani la ilahe illallah mənası odur ki Allah ibadətə layiq təkdir və onun bu məsələdə şəriki yoxdur. Aydındır la ilahe illallah. La ilahe illallah ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem gələndə Məkkədə peyğəmbərlik verildi. Onlar xalis ələb idilər. Abu Cəhil və başqaları, Abu Ləhəb və başqaları Peyğəmbər sallallahu aleyhi ve sellem onları deyəndə ki, din la ilahe illallah, onlar dedilər ki, onlar düzgün başa düşdülər la ilahe illallah. Çünki xalis ərəbcə danışandılar ərəb dilində. Onlar bildilər ki, əgər bu kəlməni desələr, gəri Allahdan qeyrisinə bütün nə var ibadət eləyirdilər onlar, o vaxtı onları tərk eləyələr. O vaxtı da orada deməli orada Kəbənin ətrafı bütün büt idi, pir idi. Diş piri, uşaq piri verən pir, nə bilim, böyrək piri və s. dolu idi. Səfər pili və s. Onlar gördülər ki, yox, bu kəlməni desələr. Onlar gərək o pirləri tərk eləyələr. Ona görə demədilər. Çünki o pirlərlə onlar qazanırdılar. Qazanırdılar. Pul mənbəyi idi. Atsan qazanmışdılar ona görə. Onunla, o pirlərlə. Və o puldan çəkinmək, imtina eləmək haradamı işi deyil. Və ona görə demədilər. Çünki bu kəlməni desəydilər, la ilahe illallah, gərək onları tərk eləyədilər. Onlar başa düşdülər düzgün. Lakin indi görsən bu kəlməni deyir, gedir pirə. Qəribə. Və sonra şeyx buyurur ki, rahimahullah, deməli, və amma şurutu la ilahe illallah fəhiyə, sonra şeyx rahimahullah, mənim davam eləyə uzun olmadı. 13 dəqiqə. Ya qısa oxuyaq. Və amma şurutu la ilahe illallah, sonra müəllif rahimahullah la ilahe illallah şərtlərinə toxunur. Mənim şərtləri də var imiş. Şərtləri nədir? Fəhiyə əl-əlimu münafiyən lil-cəhl və li-yəqinu münafiyən lil-şirk və li-ixlasu münafi lil-şirk al-yaqin ve al-yaqin munafi lil-şek bağıştın ve al-ikhlasu munafi lil-şirk ve al-sidqu munafi lil-kedib ve al-mahabbatu munafi lil-bağd ve al-inqiyadu munafi lil-terk ve al-qubulu munafi lil-rad ve al-kufru bima yu'bad min dunillah ve qad cumiyat fil-beyteyn al-atiyeteyn. Sonra müellif rahimahullah burada la ilahe illallah şərtlərindən danışır. La ilahe illallah şərtləri, yəni bu şərtlər olmalıdır.
Hətta bu kəlməni deməyin düzgün sayılsın. Şərt odur. Şərt odur ki, varsa hə, yoxsa yox. Ona görə ehtiyatlı olun məsələlərdə. Və burada müəllif rahmetullah deməli təxminən 8 dənə şərt qeyd elədi. Ümumən 7 qeyd eləyirlər, lakin 8 də qeyd eləmək olar, eyb etməz. Deməli, ən birinci nədir? Bu kəlməni deyən elm, yəni bu kəlməni bilməlidir. Bu kəlmə nədir? Nə tələb eləyir? Bu kəlməni deyən nə etməlidir və bu kəlməni deyən nə etməməlidir? Elm budur. Çünki Allah Subhanahu taala da buyurur ki, "Fəəlemə ennəhu lə iləhə illəllah." Əl-əyə. Birinci bilgi ilə lə iləhə illəllahını. Və sonra buyurur ki, təbii ki, müxtəsər, cahilcəsinə demək olmaz. Ümumiyyətlə, cahiləti xoşlamır din. İslam xoşlamır. Çünki İslam elm dinidir. Savaddır. Savad dinidir. Cəhalət bizdən uzaq olmalıdır. Həm dünyavi, həm dini. Lakin təəssüf ki, elə təbliğatların, səhv təqib, düşmənlərin təbliğatı nəticəsində avam müsəlmanlar elə baxırlar ki, İslam dininə görə ki, İslam dini savadsız dinidir. Savadsızlığı təbliğ eləyir. Yəni, inkişafın qabağını alır və s. Bunlar hamısı səhv təbliğatın nəticəsidir. Bunu bilin. Sonra, mənim mütləq bu kəlbəni deyən gərək, elmi olmalıdır bu kəlmə barədə. Sonra yəqinin olmalıdır. Yəqin, yəni şək olmasın. Yəni bu kəlməni deyən la ilahe illallah deyib, amma deyə mən şək eləmə. Bəlkə yenə ilah var, bəlkə başqa yenə nə kimsə var. Arxan olmasın. Yəqinlik olmalıdır. Sonra ixlas olmalıdır. İxlas yəni sırf Allah üçün olmalıdır. Başqa heç kəsi yox. Çünki başqa kim üçünsə olsa şərik qoşursan artıq. İxlas olmalıdır bu kəlməyə. İxlasla deməsi. Ona görə gəlib bəzi ləfslərdə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurub ki, kim ixlasla bu kəlməni desə daxil olacaq cənnətə. Kim sidqan bu kəlməni desə daxil olacaq cənnətə. Və həmçinin sonra şərtlərdən nədir? Sidq. Yəni bu kəlməni deyən sadiq olmalıdır. Kəlməyə sadiq olmalsan. Yalandan demək olmaz. Necə münafıqlar yalandan deyirdi. Və sonra muhabbə, sevgi olmalıdır bu kəlməyə. Yəni, nifrət eləmək olmaz, qəzəb olmaz bu kəlməyə və bu kəlməni deyənlərə həmçinin. Və sonra şərtlərdən əl-inqiyadu münafilittərq. Yəni, inqiyad, yəni istislam, təslim olmaq. Yəni, təslim olursan. Bu kəlməni deyən, bu kəlməyə təslim olmalıdır. Yəni, əmrləri gərək eləyəsən, əməl eləyəsən, nəhillərindən gərək çəkinəsən. Hələ belə fikir versən, hələ belə deyil. Lə ilə illallah demək, hələ belə deyil. Vəl-qabul. Vəl-qabul, yəni bu kəlməni deyib qabul eləməlisən. Bu kəlmən ətrafında nə varsa, bu kəlmə nələri bizə əmir edib, nələri çəkindirib, onları qabul eləməlisən. Rədd eləmək olmaz. Əks halda bunlar hamısı küfrdür. Və sonra Şeyx Rəhməhullah buyurur, burada artıq 8-cidir. Vəl-kufru bimə yu'bəd min dunillah və həmçinin də Allahdan qeyrisinə ibadət olunanı tərk eləməlisən. Lakin bu var idi. Lakin qeyd eləyirlər, eyb etməz. 7-ci içində var idi. Lakin burada müəllif rahimehullah 8-ci kimi bunu qeyd eləyib. Yəni vel kufru bimə yu'bəd min dunillah. Allahdan qeyrisinə ibadət olanları inkar eləməlisən. O da məsələn, demək olar məsələn tağutları. Tağutları və Şeyx rahimehullah buyurur ki, bu 6 və ya 7 və ya 8 məna şeirdə də cəm olub. Elmun yaqinun və ixlasun və sidqun qəma'a məhəbbətun və qiyadun və qabulu ləhə. Yaxşıdır, yəni şeirdən qıssa. Yəni belə 7 dənə şərti adam görsən müzakirə eləməyəndə yadından çıxır. Deyirsən, düzdür, kim bilmir o deməkdə öl yoxdur. İman gətirməyib. Yox, var qəlbində. Məsələn, deyəndə deyir, hə, bu var, bəli, bu var. Qəlbində varsa da təlim görməyib. Hətta təlim görən adam, əgər təkrarlamasa, görürsən, birdən yadından çıxır. Lakin şeir yadda qalandır. Ona görə, məsələn, 7-sin xüsusən, məsələn, şeir kimi əzbərləsən, kifayət edir. Elmun, yəqinun, və ixlasun, və sidqu kəma'a, məhəbbətun, və qiyadun, və qabulu ləhə. Və sonra 8-ci də burada yenə beyt var. Yəzidu təminuha əl-kufranu minkə bimə. 8-ci. Və sonra müəllif rahimullah buyurur. Mə bəyani şəhadəti ənə Muhammed Rasulullah. Təbii ki, bu lə ilə həlləllah mütləq Muhammed Rasulullah ilə olmalıdır. Onsuz düz gəlməyəcək, düz olmayacaq, tamamlanacaq, yanıcı qalacaq iş. Ona görə Muhammed Rasulullah mütləq olmalıdır. Lə ilə həlləllah yanında
Hətta la ilahe illallah da düzgün mənası başa düşülsün. Allah üçün bu qalsın gələn dərsimizə. Dərs olsun olmasın deyə və mən çalışıram çox qısa olsun və çox rahat dildə olsun. Hətta bilməyənlər başa düşsün. Allah Subhanahu taala bizə şu faydalarını etsin. Vəssalamu aleykum və rahmetullah və bərəkatuh.